Tam şekilde, açık şekilde, indiki zamanda, geçmiş zamanda, öylece de gelecek zamanda nece güzel bir mesleğim hakkında məlumat verəcəm. Because of the present simple ne oldu? İndiki sahi ne zaman? Past simple ne oldu? Geçmiş sahi zaman? Future simple? Gelecek sahi məktəbdə oxuyacam. Gelecek zamanlar. Ay.
Zeit kriegt, shall they or will study? Will. Study at school. I will study at school. Ben mektep okuyacağım. Sonra elbise. Gelin bu her üç zaman formasına ayrı ayrılıkta nezer sabah. Birlikte yok. Ayrılıkta. İndiki sade zamanla, geçmiş sade zamanla ve gelecek sade zamanla ayrı ayrılıkta nezer sabah. Her şeyden bu cümleleri yanınızda saklayın. Ben mektepte okuyorum. Ben mektepte okuyacağım. Bu cümleleri yanınızda saklayın. Nasip değilse. Maynaba. Ben mektepte okuyacağım cümlesini. Sizin için tahmin edeceğim. Sual ve inşa formalarında yazacağım. Hemen cümleleri bitirdiğinden sonra bir belki cümlelere geçit alacağım. Size bunu ben mektepte okuyorum cümlesini tahmin edeceğim. Sildik. Mən məktəbdə oxuyuram. Mən gözəl. Asla bəhsul. Mən məktəbdə oxuyuram cümləsini indiki sadə zamanda olan bir cümləni şəxslər üzrə hallandıram. Mən şəxslər üzrə hallandıram. Mən oxuyuram. Sən oxuyursan, oxuyuram. Mən oxudum, sən oxu. İngilisdir. You. You. Çox xoşam. Start. Study. You study. At school. We. You. He. He. She. Eat. He. Mektepte okuyor. Mektepte okuyor. Diyan. Üçüncü şahsın tekinde, indiki sade zaman formasında esas fiilin sonuna s, i, e sonluğu elave edin. She studies at school. Biz mektep okuyoruz. Ve we study at school. Evet. Siz okuyorsunuz. You study. Onlar okuyorlar. They study. I study, you study, he, she studies. We study, you study, they study. İndi bu cümlelerin bir tanesi. Bu cümleleri bir sual ve inkar formalarında yazak. İndiki sade zamanı sual ve inkar formalarında yazak. I study at school. Ben mektepte okuyorum cümlesini. I study at school. School. I study at school. Ben mektepte okuyorum. Sual cümlesini. Müəllim, indi burada to be de istifadə edəcəyik, yoxsa do does da? Do does da. İndiki zaman olduğuna görə do does da. Keçmişdədir. O müəllimdə. Yes, aynı birisi. You-dan başlayım da. Do. Do I. Do I. Study. Do I study. At school. Devam edəcəyik. Sonra. Tezdən do you. Do you. Study. Do you study. Sonra does he she study? Very does he she study? Sonra tezden do we study? Do we study? Study ve daha yer do you study? Do we do you? Yes, do you study? Do they study? Do they
məsələmiz idi, yaş. İndi inkar edəcəyik. İnkar variantında rəvanə, məsələn, deyəcək. Məlim, bilirəm də, üçün xarim edəsin, üçün rəvanə edəsin. Evet. Yaşınızın rəvanə deyir ki, məlimə, bizim sıramızı keçdiniz. Bizdən soruşmamış keçdik, dolayısın sıraya. Ən güzəl, peki siz cavab verin. Mən soracağım. Mən rəvanədən sonra Fatimənin cülayı. Ondan sonra da kisir edəcəm. İnkar formasında necə deyəsin? Necə deyəsin? Rəvanə qızı, mənim sizə bir sual verəm. Bir daha, onun səsizliklərə da hər şey eşdirir. Astar Eskıl, mən məktəbdə oxuyuram cümləsini. İnkar formada, mən məktəbdə oxumuram. Nəzrin, düz otur qızım. Düz otur, kömək eləmək olmaz. Mən məktəbdə oxumuram. İnkarda işlədəcəkdim. Bəli, inkarda işlədəcəkdim. Hər var. Ay. Ay. Yox. Bu deyil. Məni. Ay. Ay. Deyəsən də deyil. Ay. Mən məktəbdə oxumuram. Hey. I don't. I don't. Sonra. Like, study. Evet, I don't study. Like, qalan süzüydə. Biri mənlə qalan süzüydə. Deyir, məlim, açılışımı elədim də. Qalanda sizə həvələ. Açılışım, Aydın, deyir ki, başlanırıcı mən elədim, qalanı səndir, rəbələ. Qalanı səndir. Aydın əvvəli dedi, qalanı deməyə nə var ki? Qalanı deməyə yazın. Mən məktəbdə oxumuram. İndi deyə yazam. Sən məktəbdə oxumursam. Məlim deyim, you don't. You don't study. Ay, məlim, bu qədər sant deyə. You don't study. Təqanə qızım, təqanə deyə və rəvanə. Rəvanə, o kişi cinsində məktəbdə oxumur. He. Və ya she, tərk etmək, she də o zaman qadın cinsində. Məktəbdə oxumur. Ay, da. Xeyr, məlim, doesn't. Öldürənləri sənə qramatika delədir. Allah haqqı. Dazan, stavi. Şimdi də öldürənlərə səcəcəm dizimə. Şimdi dazan, stavi. İcazə verək, rəvanət gələşdir. Biz məktəbdə oxumuruq. Biz məktəbdə oxumuruq. Necə deyərsə? Biz nədir? Şor. We. Məktəbdə oxumuruq. Biz biz məktəbdə sant budur. Study. Study at school. They don't study at school. Keçirik inşallah. Hansı cümləmizə ilgili zamandan çıxdıq? Keçirik keçmiş zamandan. İkinci cümləmiz deyil mi? Laf əvvəldə yazmışdım. Mən məktəbdə oxuyurdum. Mən məktəbdə oxuyurdum. İnşallah, mən məktəbdə oxuyuram cümləsini. Sadə zamanda. Sual və inkar formalarında şəxslər üzrə hallandırılıqda. Yəni, heç bir şəhirliyiniz olmadı? Xeyr, məlim. Bir dənə yeganə şəhirliyiniz.
çıkarır. Ben şahsiyetleri halladım. Ben mektebde okudum. Yu. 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 Mermin de zaman formasında. İyi var akorda. Aaa. Yu. Müstavi. Açık. O he, she, it, study, at school. We study at school. You study at school. They study at school. Gel bu cümleye sual. I look. Bu cümleye sual. Ben mektepte okudum. Ben burada da do does dikten istifade edeceğim. Do does indiki zamanda. Ha, dikten de. Ben mesela bu cümleye sual cümlesine ne için çevirersem? Sual cümlesine... Cümle geçmiş zamanda olduğuna göre, esas fiilin sonunda iyi şekilcisi olduğuna göre, iyi şekilcisi düşürür, onun evresinde... Study. Did. Ben burada olacağım. Did I study at school? Did çünkü cümlen... Ben de içi kesmişli bir cümleye geçmez. Mən onda you'da da mən did you study. Hə də hamısında did olacaq. Yəbər qızım. Sən məktəbdə oxudun, necə deyəsəm? Did you study? Did. Hayır, yəbər qızım. Desin, axı bu yerdə çətin cümlə deyil. Ay, uşaqlar. Did you study? Yəbər qızım, üçüncü şəxsi şəkildə. O məktəbdə oxudum. Did she? O mektebde okudu. Did. Did she? He study. She study. Ben videoda did we study? Did you study? Did they study? Bey bak gördün mü ki ben hamısını değil. Ben hamısını olacak. Did we study? Did you study? Did they study? Hamısına did. Kesmişte did. Dedi. Ben mektepte okumadım. Ben. Did. I did. I did. Study. Study. İnkarıqda. İnkar didn't. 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 Ha, did not. Bir şekilde. Didn't. Ben böyle bir kere kısa formasını yazak ki, mailimizi çok çok. Yaş, kısa formasını yazak ki, mailimiz meselesi. I didn't study. Öyle bana kızım, sen mektepte okuma. You did. You. Öyle deme, you did. Ama mailim, das. You didn't study. O okumadı mektepte. O mektepte okumadı. He, she, she didn't study. Didn't study. We didn't study. You didn't study. You didn't study. Didn't study. Didn't study. Bu cümleyi siler. İnşallah dersin evveli çok evvelde yazdığım üçüncü cümle hansıydı? Ben mektepte okuyacağım. İnşallah biz benimle derslerde bilgi alarken çalışırlar ki, çalışırlar ki. Akademik göstericileri en yakışı olan sinifte uşaqlar olur ki, onlardan dersi soruşsunlar, onların sağlığını, aktivliyindən istifadə eləsinlər. Amma mən bu fikrə heç də düzgün baxmıram. Təbii dərs olur ki, o dərsdə bütün şagirdlər sağlıq göstərsin. Xüsusilə də akademik göstəricilər zəif olacaqlar. Elə isə Gülaydan başlayırıq. Gülay qızım, tərcümə edin. Mən məktəbdə oxuyacağım.
Mənim gələcək zamanda. Harmada keçəcəyik? Yolaydım, benim çəndirəcəyik. Bunlar fikirləksin, keçin. Mən məktəbi oxuyacam. Hələ mənim oxuyacam, gələcəm. Hələ oxuyacam, hələ iqtidaydı, barəcəm, 5 yaşında. Mən məktəbdə oxuyacam. Mənim 5 yaşında olar da məktəbə getmir. Buy, vaxtıya gedir. Hə, mən məktəbi oxuyacam. Mən çıxılmışam, ben. Mən nədir? De də, mən nədir? Ay. Ay. Ay qız. Ay, ay qız, satırsan da. Aslı, dozun. Məlim, ay, Fatimə deyir dazın. Orada dazın, işlənəcə məlim. Bir də deyir. Dazın, nə buldu, nə də dişli. Yılay. Mən məktəbdə oxuyacam, yılay. Olmaz, yılay. Məllim, atın şimdi məllim, qalanı var. Ay, bir, gələcək zamanda olduğuna görə. Yaşar, yabir, sonra da sari. Ay, bir sari. Qalanı sari. Sonra you will study. Başa düşdü öncülər. Yaxşı, mənim o şəxs üçün... O kişi qadın təqiq etməz, məktəbdə oxuyacaq. Kişi qadın cinsi təqiq etməz. Şi-hi. Mənim hi vil stadi. Anladım. Mənim sevimi sənə alqışlayır. Anladım. Qadın cinsi qəbəs. Mənim şi vil stadi. Biz məktəbdə oxuyacaq. Biz vi vi məşəhər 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 Sən əyir başa düşdün, də dəsə. İngilizcə xanım mənim üçün. Aydın stadiya, biz bu cümləsini yazın, sonra deyəcəm. Sual eləyəcək. Mənim olaraq sarsan, bu sual nədir? Yox, birdən. Sən duyur, sən et. Buyur. Mən sən duyurum. Demək olmaz. I will study at school cümləsini sənənə şəxslər üzrə sual formasında halladım. Məktəbdə oxuyacam. You will. Ha, məllim də demir axı, deməyən deyərlər. Kimləşmək istəyir, imkan verir. You will study. I, you, will. Ha, deyək ki, mən deyərdim, niyə qoymursunuz? You will study at school. Qızım, I will study at school cümləsini sual formasında. Mən məktəbdə oxuyacam. Mənim indi... Sən məktəbdə oxuyacaqsan. Will you study? O məktəbdə oxuyacaq. Will you study? Yox. Will he, she, study? Biz məktəbdə oxuyacaq. Will we? Will we study at school?
will you study at school? Benim hayır. Onlar mektepte okuyacaklar. Will they study at school? Onlar mektepte okuyacaklar. İndi ise benim için Fida bu cümleleri ilkel formasında desin. Ben mektepte okumayacağım. Sen mektepte okumayacaksan o mektepte okumayacak. Yaxşı. Mən titdən tınayım. Mən bir inkar eləyəcək ki. Vildən mənim nətər inkar. Necə yəni? Ay. Ay. Okumayacağım. Okumayacağım. Bir not. Bir not. Bir not. Şer not da olabilir. Bir not. Es bir notun kısa forması ne içeride? Bir not. Kısa forması kısa forması. Not. Want. Ha, want. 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 Okumayacağım. Study. Study. I want study. Bir daha. Aynı demişken başlangıcını ben yedim. Sen you will want study. You want study veya will not study. İkisinden birini diyebilirsin ama ikisini eğimli bakmak. You will not. You will not study. You will not study. Mem indi üçüncü şahsta. He, she will not study. We will not study. You will not study. They will not study. Yani bu cümleler oldu bizim. İndiki saati zamanda. Geçmiş sahibi zamanda ve gelecek sahibi zamanda olan cümleleri, tersdik, sual ve ikar formalarında olan kısa neyi uçaklar? Kısa ne gelir ona? Kısa izah. Evet. Kısa izahları veya kısa Nazim. Tercümeyi alın. İndir ve sizin için cümleleri yazacağım. Yalnız adını çekeceğim şahit. O cümlelere ben ilgisine tercüme edeceğim. Kim mənim tərcümə eləyir onu? Gələn il. Gedəcəm. Next year. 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 Next
Hiç nazik ama benim 6 yaşım var. Ben gelebilmekle de geleceğim. I am 6 years old. I will go veya I shall go to school next year. Next year. Sonra Züreyha Sıcılar'ın yazan ben kimin üniversite oldu? Meç Hazım'ın. Ben. Ben bir çazım olsun. Bir çazım mı? Hiç olmaz. Ne olsun bu fidan? Ben Söğütün. Söğütün. I am. Benim 8 yaşım var. I am. 8. I am 8 years old. 8 years old. And. I am. I. Cez. Şey, Cedrem. Cedrem. I go to school. Keşeyden. Yes. Yok, hala 17 oldu. Hadi 17'ler tamam olsa. Yaş. Meşhuriye keçəlim bütün. Mirşazım səs eləmə. Aynur. She is 19.